Vacib məsələni qeyd eləməliyim. Bu günlərdə Azərbaycan ordusu, rəşadətli ordumuz cəbhədə ermənilərin bütün təxribatlarının qarşısını alanda, bütün bu qanlı addımlarının qarşısını alanda, Azərbaycan dinc əhalisini qoruduğu müddətdə Azərbaycan gerçəyini bütün dünyada danışdı. İlk dəfə idi, biz bunun şahidi olduk ki, aparıcı, dünyanın aparıcı telekanalları tərəfindən, informasiya agentlikləri tərəfindən Azərbaycan gerçəkliyi olduğu kimi göstərilirdi. İlk dəfə idi, bu miqyasda biz öz təbliğatımızı qura bilmişdik. İlk dəfə idi, ölkə başçısı açıq, aydın müsahibələrdə hər bir həqiqətimizi çatdırırdı. İlk dəfə idi, yeni kadrlarımız dünyanın başa düşdüyü, bildiyi və müasir dildə danışdılar, çox fərqli danışdılar. Biz bilmədən də böyük bir hazırlıqlar gedirdi və biz bugünü gözləyirdik. Bugün 8 kəndin alınma xəbəri eşitdik və əlbəttə ki, sevinirik. Bu çox böyük uğurdu. Hər kənd bizim üçün uğurdu. Biz o kəndləri itirmişik. 30 il ərzində biz çox şeyləri itirmişdik. Bizə elə gəlirdi. Amma bu gerçək kənd bə kənd bizə qayıdır. Şəhər bə şəhər qayıdır. Və Azərbaycan bayrağı Qarabağda dalğalanacaq. Bu bizim suveren haqqımızdır. Biz heç kimin haqqına girmirik, heç kimin ərazisinə girmirik. Biz yalnız özümüzə məxsus olanı qaytarırıq. Belə gərgin saatların olmasını çox istəyərdik. Bir gərginliyin sonu qələbə ilə bitirsə, ona dözmək olar.